Gün dünyanın her yerinde olduğu kimi ülkemizde de Beynəlxalq Qadınlar Günü kimi qeyd olunur ve kadın hərəkatının tarixi 1857-ci ildə New York'ta kadınların 12 saatlik iş gününə etirazı ilə başlayıb. 1910-cu ildə Alman sosialist kadın Clara Setkin 8 Mart'ın Dünya Qadınlar Günü kimi qeyd olmasına nail olub. 1977-ci ildə BMT bu günü Qadın Günü kimi rəsmiləşdirib. Azərbaycan qadınları artıq cəmiyyətin aparıcı qüvvəsinə çevrilirlər. Milli axlaqi dəyərlərimiz, adət-ənənələrimiz, dilimizin saflığı, məhz analarımızın müdrikliyi sayəsində çətin və mürəkkəb dövrlərin sınağından çıxa bilib. Dünyanın bir çox ölkələrinin qadınlarından əvvəl seçib sevilmək hüququ əldə etməsi və elm, mədəniyyət və digər sahələrdə qazandığı uğurlar Azərbaycan qadının mədəni və intellektual potensialından xəbər verir. Bir daha bütün xanımlarımızı, qadınlarımızı bu gözəl bayram münasibəti ilə təbrik edirik.